Heydər Əliyev beynəlxalq aeroportunda elektron ədliyyə köşkü istifadəyə verilib. Bu köşk xaricə getmək arzusunda olan yetkinlik yaşına çatmayan şəxslərin dövlət sərhədindən keçməsi üçün zəruri olan valideynlərin razılıq ərizəsinin rəsmiləşdirilməsinə imkan verir. Qanunvericiliyin tələbinə görə valideynlərdən biri ilə ölkədən getməyə hazırlaşan uşağın sərhəddən keçməsi üçün digər valideynin notariat qaydasında təsdiq edilən razılıq ərizəsi olmalıdır. Bu ərizəni əvvəlcədən verməyi unudan valideyn həmin razılığı vaxt itirmədən və heç bir yerə getmədən hava limanında quraşdırılan ədliyyə köşkü vasitəsilə əldə edə biləcək. Həmin razılığı ilə yerindəcə rəsmiləşdirmək arzusunda olan şəxs bu innovativ qurğu vasitəsilə şəxsiyyət vəsiqəsini, habelə uşağın və ondan gedəcək valideynin pasportunu təqdim edir. Elektron ədliyyə köşkü həftənin bütün günləri 24 saat fəaliyyət göstərir.